Verilişin baş sponsoru Gəncə şəhərində yerləşən BİM Optik mağazalar şəbəkəsi. Xüsusi sponsor Kaif Enerji içkiləri. Sponsor Milano Shoes ayaqqabı dünyası. Partnyor Rentakar 048. Vaxtınız xeyir olsun. Dünya televiziyasının dəyərli tamaşaçıları, Sultan Show efirdədir. Gəncə şəhərində yerləşən BİM Optik mağazalar şəbəkəsinin baş sponsorluğu ilə və Kaif Enerji İçkilərinin xüsusi sponsorluğu ilə və əsl ayaqqabı brendi olan Milano Shoes ayaqqabı dünyasının sponsorluğu ilə Sultan Show sizinlədir. Əziz və dəyərli televiziyacılarımız, həm də Instagram izləyicilərimiz, bugün mən sizə yeni bir brendim. Azərbaycanda yerləşən, Gəncə şəhərində yerləşən daha doğrusu bir brendi tanış etmək istəyirəm. Bu, BİM Optik'dir. BİM Optik'də sadəcə günəş eynəkləri yox, həm də optik eynəkləri var. Bugün onu mən sizi seçdiyim, bəyəndiyim bir brendi tanış edəcəm. Dior, BİM Optik'də var bunlar. Original mallardır, İtalya'da istehsal olunur. Bugün günəş eynəyi olsa da, gələn İnşallah buraxılışlarımızda göstərəcəm ki, sizə optik eynəklər də var. Əziz tamaşaçılar və əziz Instagram izləyicilərimiz, BİM Optikə daxil olun, çatdırılma var, çox yaxşı münasib qiymətlər. Elə düşünməyin ki, ulduzda əgər hansı brendi seçilirsə, onlar çox bağlıdır. Yox, hər cibə uyğun qiymətlər var. Ona görə də mənə elə gəlir ki, sizin seçiniz yalnız olmalıdır. BİM Optik. Yaxşılara nail olmaq üçün xəyal qurursan. Xəyallarının içində kiçik bir dünya var. O dünyanın sahibi sənsən. Və xəyal dünyanı real etmək istəyirsən. Biz isə xəyallarını reallaşdırmaq üçün enerjini təmin edirik. Kaif enerji, gücünü topla. Taste Kaif. It's a lifestyle. Bastalama damarının, damarının, qaralda qaralda qanının, görmə qanadının. Bastalama damarının, damarının, qaralda qaralda qanının. Rəhim gətir davamını Şinələ də yavrum, şinə şinə nay Şinələ də, şinələ də, apa şinə nay Şinələ də yavrum, şinə şinə nay Şinələ də, şinələ də, apa şinə nay Əziz dostlar, bugünkü Sultan Show'nun qonağı Hər birimizin sevimlisi Abacı deyir, o pendiri ona qoymayın deyir, biz də götürüb yeməyək deyir Aha, düzdür, mən də baxmışam o filmə Ümit Çox da sevdiyimiz filmlərdən biridir Artıq tamaşaçılarımıza bəlli oldu məncə qonağımız kimdir Qonağımız, sevimli aktyor, hər birimizin sevimlisi Məcid Hüseynovdur. Məcid bəy, salamlayırıq hər birimizi. Xoş gəlmişsiniz. Necəsiz, nə var, nə yox? Hər şey qaydasındadır, siz necəsiz? Əyləşin, zəhmət olmasa. Amma düzgün olmadı, başlayan kimi. Və dediniz, 30 manat verəcəm. Hələ bir... 30 manat verirlər, deyirlər, get gəl. Mikrofon yaxın. Narahat olma, mənim səsim düşür oraya. Məncə də qoy düşsün. Necəsiniz, nə var, nə yox, necə gəldiniz? Deyəsən. Məcid bəy, necəsiniz? Necə gəldiniz? Hər şey qaydasına da. Əvvəla mən tamaşaçıları da salamlayıram, bizi izləyən hər kəsi, sizi də salamlayıram. Təşəkkür edirəm. Verişiniz uğurlu olsun, yaxşı olsun, baxımlı olsun. Çox sağ olun. O ki, qaldı verdiyin sualın özü gəldim. Belə də, belə. Belə yəni necə? Çox şükür. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Doğrudan da bilirəm ki, ağır iş rejimindəsiz. Artıq sezon da gəlir qarşıdan. İnşallah bilirəm ki, yeni bir layihələr gəlir. Artıq bunların məlumatımız var. Özünüz haqqında, sənət haqqında biraz tamaşaçılarımıza məlumat verərdiniz, zəhmət olmasa.
Özüm haqqında nə deyim? Özüm 1983-cü il noyabrın 26-sı Sumqayıt şəhərində dünyaya gəlmişəm. Hal-hazırda da Sumqayıtda yaşayıram. Deməli 2000-ci ildə orta məktəbi bitirmişəm. 2001-ci ildə Sumqayıt Dövlət Universiteti Fizika və Elektroenergetika Fakültəsinə daxil olmuşam. Oranı oxumuşam. Həm də ikinci təhsilim də tibb qardaşı Medbrat oxumuşam. Təbii ki, əziz tamaşaçılarımız, Məcid bəy kimi, yəni professional bir insan veriliş aparanda, nə bilim, hər hansı bir filmə, seriala çəkiləndə, hətta özü çəkəndə, təbii ki, orada o nə film, nə serial, nə veriliş özü dayana bilməz, çünki orada professional belə bir gözəl insan var. Məcid bəy, artıq belə deyək də, bizim sizə verməyə hər hansı bir sualımız qalmadı. Maşallah. Yaxşı, onda siz gedin, mən buradayam. Sümitcim gedin. Maşallah, baltanın lap kökündən vurdunuz da, elə danışdınız ki, də bizə söz qalmadı. Paris... Həm də senaristəm, onu da deyim, biləsiniz. Ay, maşallah, həm də Məcid bəy senaristə, əziz tamaşaçılarımız. 8 ildir mən senari yazıram. 18 il. Bayaq o haqqında danışdığınız Hozu filmin senarisində mən yazmışım. Çox özür istəyirəm, kimlərə senari yazmışsın indiyə kimi? Ancaq özüm üçün. Yox, başqa senarilər kimə yazmışsınız? Başqa, birinci KVN üçün çox senarilər yazmışam, artıq Azərbaycan çempionatı üçün. Şəhərlər arası çempionat, şəhər daxili çempionatlar üçün. Sonra filmlər yazmışıq. İndi hal-hazırda bir, inşallah bir aya təxminən başlayacaq növbəti filmin çəkilişi. İnşallah. Hal-hazırda da Qış Nağlı filmi çəkilir. Çox maraqlı, çox dəhşətli bir filmdir. Mən inandı, hiss elədim ki, ekskluziv Qış Nağlı filminin ilk açıqlaması məhz Sultan yəni, Show'da oldu. Mən tərəfdən, siz tərəfindən təbii ki, Sultan Show'da oldu. İnşallah ki, xeyirli uğurlu olacaq. Çok İnanıram ki, profesional komanda çalışır təbii ki, bəli, orada. Bəli. Mən orada bir aktyor kimi təbii ki, nə gözləmişəm. Mən sadəcə olaraq həmin o Qış Nağlı filminin nə senaristi deyiləm, nə onun çəkən tərəfi deyiləm. Sadəcə olaraq bir aktyor kimi mən çox bəyəndim həm senarisini, həm çəkiliş prosesini. Çəkilişlər də Qəbələdə gedir, hal-hazırda da çəkilişlər davam edir Qəbələdə. Yəni inandırım ki, sizi büdcəsi də mənə elə gəlir bu vaxta qədər Azərbaycanda bu son 5-10 ili mən nəzərdə tuturam. Çəkilən komediya filmlərinin arasında ən maliyyəsi ən çox olan filmdir. Yeri gəlmişkən bizim ilk epirlərimizdən Rəşad Səfərov qonağımız olmuşdu. Aktyor, buradan salamlayır Rəşad bəy də. Biz eyni sualı ona da vermişdik. Hal-hazırdakı kinolarda, seriallarda, məsəl üçün, olan vəziyyət sizi qane eləyirmi? Bir aktyor kimi. Baxın, o bir məsəl var, deyir, Moskva birdən qurulmuyub. Hal-hazırda olan vəziyyət sözsüz ki, heç kimi qane eləmir. Amma buna da şükür. Yəni, görürük də, gündən-günə irəliləyiş var, gündən-günə artıq bugün film çəkilişində olan səhvlər növbəti filmdə artıq olmur. Çünki artıq o başımız dəydi o daşa. Bilirik ki, filmin çəkilişi başlamazdan öncə artıq biz nə isə bunu həll eləməliyik ki, çəkiliş vaxtı problem yaşamayaq. Amma yaxşıdır, gedir, şükür Allah, yaxşıdır. Məcid bəy, hər hansı bir sənət yoldaşınızla aramızda bir münaqişə mi deyim, söz söhbət mi deyim, işinizlə bağlı hər hansı bir problem mi, yəni yaşanıb, olub belə bir şeylər? Əvvəla mənim bir şey özüm-özümdə xoşuma gəlir ki, mən heç kimdən küsülü deyiləm. Heç kimdən dava qırığını başlayan adam deyiləm. Yəni, ürəviz deyil, davaşaq, məncə problem yox. Bəs başlayanlara nə cavab verirsiniz? Başlayanlara deyir, rusların bir məsələ var, kakoy privet, takoy atvet. Nə deyirlər? Mütləq gəlməlidir. Mütləq. Amma düz deyiləsi var, deyir heç. Bəli, nə qədər istəyir desin, problem yoxdur. Amma hər... olur, yəni dostlar arasında iş prosesində münaqişələr də olur, iş prosesində hayküy da olur, dava da olur, əsəbləşirsən, vso, mən getdim. Hər bir gedirsən, işdə var. Gedə də bilmirsən, oradan belə burulub gəlsən, bura gəl, bura Bu hər bir işdə var, təbii ki. Əlbəttə ki. Bir sual da verim, keçək ümid. Məcid bəy bugün... Bu çöpün çıxartmaq olar, rahat içək. Necə istəyirsiniz, elə içə bilərsiniz. Məcid bəy bugün Azərbaycan səhnəsində nə kimi, nə qədər tanınır? Yəni, Azərbaycan xalqı Məcid bəyi nə qədər tanıyır? Yo, mən o suala cavab verə bilmərəm nəyə görə? Çünki mən ola bilər elə bir yer var, deyir, hamı, bir nəfər hamını sevə bilməz. Təbii ki. Hamı da bir nəfəri sevə bilməz. İndi bilmirəm, tanıyanlar da var, tanımayanlar da var. Məsəl üçün, ən azından
harasa gedəndə ya hər hansısa bir rayona mı və yaxud hər hansısa bir şəhərə mi, hər hansısa bir kəndə mi ən azından ilk görən adam tanıyır. Mən də bunun şahidi oldum. Bəli. Biz az öncə bildiyimiz kimi yer gəlmişkən əziz dostlar bu gözəl məkana görə məkanı istədiyiniz üçün çox bəyəndiniz. Bəli. Paradise restoranlar şəbəkəsinə dərin təşəkkürümüzü bildiririk Sultan Show adından. İnşallah ki, bax bizim məşhurları görmək istəyirsinizsə, mütləq Paradise restoranlar şəbəkəsinə gəlin. Verilişimizin, Məciz bəy, əsas məsələsi, yəni özünüz izləmişsiniz, görmüşsünüz, bizdə əsas məsələ zərf seçimləri var, hansı ki, mahir zərfləri göstər. Bu zərflərdən birini seçməlisiniz. Gəl belə eləyək, biz zərfləri seçməmişdən öncə Məcid bəyə bizim xüsusi sponsorumuz Kayf Enerji İçkilərindən belə bir gözəl Kayf Enerji İçkilərinin sizə bir xüsusi hədiyyəsi var. Üzr istəyirəm, hədiyyəni təqdim eləyək. Siz... Sağ olun, təşəkkür edirəm. Sözün düzü içmişəm. Aha. Əvvəlcədən də içmişəm. Bəli. Çox dadlıdır və çox energetikdir, əladır. Aha. Hər kəsə də məsləhət. Bəli. İçim deyirsən, yoxsa sonra içərəm. Hə, yaxşı. Aha, yeri gəlmişkən bir şey də qeyd edim. Əziz dostlar, bilirsiniz ki, bizim baş sponsorumuz Gəncə şəhərində yerləşir, Heydərli prospektində BİM Optik mağazalar şəbəkəsidir. Bax, gördüyünüz kimi artıq biz bir neçə gündür ki, artıq bütün məşhurlarla görüşürük. Çünki hər kəs BİM Optikdən eynək istəyir, əziz dostlar. Instagram səhifəsində BİM Optik mağazalar şəbəkəsindən girib bütün səhifəsini izləyin. Yeri gəlmişkən bu qadın üçündür bu. Bu eynək bəli, Nigar Abdullayev üçün gəlib. Bizim keçən verilişimizdə Nigar xanıma biz söz vermişdik. Eynəyini artıq BİM Optik tərəfindən gətirilibdi. Bundan öncə də getdik Roza xanımla, Mehriban xanımla görüşdük ümidlə. Onlara da eynəklər gəlmişdi və onların eynəklərini təqdim etmişik. Növbəti qonaqlarımız inşallah ki, adını çəkdiyimiz məşhurlar. Sonra mən gedim eynəyim gələndə gələrəm. Olacaq. Buradan da sizə söz veririk ki, gələn həftədə sizin eynəyi təqdim eləyəcəyik. Gələn həftə. Bəli. Dəqiq. Bəli. Gözləyirəm. Və bizim Respublikanın dəyərli sənətkarı, xalq artistimiz Flora xanım Kərimova üçün də eynəyimiz gəlibdi. Flora xanım Bakı vətəndə olmadığı üçün inşallah ki, gələn kimi Flora xanımın eynəyini mütləq təqdim edəcək. Təşəkkür edirik BİM Optik mağazalar şəbəkəsinə və Bakıda bir nömrəli, mən bunu iddia edib altında çizərək söyləyirəm ki, Məcid bəy bir nömrəli Milano Shoes ayaqqabı mağazası açılıb yeni istifadəyə verilibdir. Və ayaqqabım nə vaxt gəlir onu deyin. Aha, ayaqqabıza baxın. Bax, aha, çox qəşəng, çox rahat ayaqqabılar orada var. Mütləq sizə də qonaq eləyərik. İnşallah sizi apararıq Milano Shoes ayaqqabı dünyasına. Ürəyiniz istəyən bir ayaqqabını seçərsiniz. Ödənişin bizə eləyərsiz, onlar sizə ayaqqabı pay verər. Məcid bəy, gəlin biz başlayaq zərfləri seçməyə. İndi burada nə yazılıb? Başqa-başqa yerlərdir, necədir yoxsa? İndi valla onları biz bilmirik ki, bizim yəni rejissorumuz onları yazır, qoyur stolun üzərinə. Siz də seçirsiniz, biz də baxırıq, yola düşürük. Sən tərəfdəki. Bunu? Bəxtim gətirdi. Bölgə, Quba, nəqliyyat vasitəsi, icarə, avtomobil, qidalanacaq yer, restoran və kafe, qalacaq yer, otel. İndi bunların hamısını mən eləməliyəm də. Təbii ki, onu tamaşaçılara göstərin, tamaşaçılarımız görsün zərfi. Tamaşaçılar. Əziz tamaşaçılarımız, vurğulayaq ki, yəni indiyənə qədər heç bir qonağımızda, yəni orada qeyd olunub, icarə avtomobil olmayıb. Təbii ki, bilirsiniz ki, icarə avtomobillərin günlük qiyməti 50-60 manatdan aşağı yoxdur. Biz də sizə cəmi, bir saniyə mahirəyə pulu da göstərim. Biz sizə cəmi 30 manat, 30 Azərbaycan manatı pul verəcəyik. İndi bu qalır yaxşı. Sizin öz... Əziz tamaşaçılar, bu günlük bu qədər. Pulu getdi. 30 manatla mən getməliyəm, həm yeməliyəm, həm içməliyəm. Bəli. Hələ şey də, o avtomobil də tapmadım, bəli, hə? Bəli. We'll be right back.
restorana xoş gəlmisiniz. Aha, artıq özəlləşdirmisiniz. Restoranımıza xoş gəlmisiniz. Bura az da Şabrandır. Şabranda düz yolun qırağındadır. Qala restoranıdır. Yəni ürəyiniz nə vaxt burdan yoldan keçməsəniz gələrsiz, çay içərsiz, çörək yersiniz amma pulun verərsiniz. Bu gün pulsuzdur, sabah pullu olur. Pulumuz olmasa necə olacaq? Çox üzr istəyirəm. Siz maşından düşməyinizlə artıq danışmağınız bir oldu. Yəni onlar biz özümüz öyrənək. Salam əleyküm. Özü təqdim edin, zəhmət olmaz. Fərid dadım. Restoranda administrator işləyirəm. Burada sahibkarsınız da yəni? Yox, administrator işləyirəm, sahibkar. Yəni sima tanıdı adını. Aha. Tamam, nə söylədi sizə? Mən Quba zonasına gəlmişəm. İstirahətə mənə bu günlük 30 manat pul verib, bu günlük iştirakliyəm. Əslində, Mahir, səsim yaxşıdır, qardaş. Əslində, biz Bakıdan çıxanda Məcid bəy bizə söz verdi ki, bizə qonaqlıq verəcək. İndi görək, inşallah qonaqlığı... Çay çiri, gedək, hələ qonaqlıq qabaqdadır. Elə, ged, o kimi işinə, çay çiri. Əziz tamaşaçılarımız çay çiri. Bu dəfə alınmadı bizdə. Nəsə. Olmaz axı, sən hara getsən yemək, nə kökəlmək istəyirsiniz mənə kimi? Hələ görək, sizə qarşıda yemək verəcəklər ya yox? Nə ola bilər, yemək verməsində çayla bir tər yoluna qoyarıq. Mahir, gəl. İçinə kartuşka atar. Ya, da o köhnə söhbətdir də. O qədər şeylər var ki, atmalı. Gəlin. Las palabra de Dios Llorando por ti Es un amor Un amor Gəlin biz belə eləyək. Burdan gedək üzü Xaçmaza. Xaçmazdan da keçib gedək Quluya. Həm yolumuz biraz uzaq olsa da, biraz. Təxminən arada bir 10-15 kilometrin fərqi var. Amma məsələn Xaçmaz da görək də. Ola bilsin ki, yəni orada yol üstü quzu kebabı zadı oldu da. Operator quzu kebabı adəşdən kimi. Mahir avari elədi. Biz təşəkkür edirik sizə. Çox sağ olun. Minnətdarıq. Haqqınızı halal edin. Sağ olun, qardaş, çox sağ olun. Allah razı olsun. Yəni, buna ehtiyac yoxdur ki, yoxsa... Çox təşəkkür. Mən, Ümid, sən yadıma düşdüsə, biz qeyd edək ki, əziz dostlar, biz bu ünvana bir dəfədə bir tanınmış şəxsindən girmişdik, adını çəkməyəcəyik. Ancaq onlar, Məcid bəy, həmin insanı qəbul etmədilər, amma bugün sizi qəbul edədilər, bunu siz biləsiniz. Sağ olun. Təşəkkür edirik, bizə sağ olun. Gedək. Para atender a un amor y saber. Əziz dostlar, BİM Optik mağazalar şəbəkəsində yaxınlaşmaqla gözlərinizi asanlıqla müayinə etdirib, istədiyiniz ölçüdə optik eynəklərlə sizi təmin edəcəklər və qarşıdan da yay gəlir bildiyiniz kimi. Orada istədiyiniz növ, bax gördüyünüz kimi növbə-növ gün eynəkləri ilə sizləri təmin edəcəklər. Və qeyd edeyim ki, əziz dostlar, BİM Optik mağazalar şəbəkəsinin Instagram səhifəsində daxil olmaqla bütün ulduzlarımızın BİM Optik mağazalar şəbəkəsindən istifadə etdiyini görəcəksiniz. Təşəkkürlər, verilişimizin baş sponsoru BİM Optik. Əziz və dəyərli televiziya izləyicilərimiz, həm də Instagram izləyicilərimiz, bugün mən sizi yeni bir buradan Azərbaycanda yerləşən, Gəncə şəhərində yerləşən daha doğrusu bir buradan tanış etmək istəyirəm. Bu, BİM Optikdir. BİM Optikdə sadəcə günəş eynəkləri yox, həm də optik eynəkləri var. Bugün onu mən sizi seçdiyim, bəyəndiyim, bir brendlə tanış edəcəm. Dior, BİM Optikdə var bunlar. Original mallardır, İtalyada istehsal olunur. Bugün günəş eynəyi olsa da, gələn inşallah buraxılışlarımızda göstərəcəm ki, sizə optik eynəklər də var. Əziz tamaşaçılar və əziz Instagram izləyicilərimiz, BİM Optikdə daxil olun, çatdırılma var. Çox yaxşı, münasib qiymətlər. Elə düşünməyin ki, ulduzda əgər hansı brendi seçilərsə, onlar çox bağlıdır. Yox, hər cübə uyğun qiymətlər var. Ona görə də mənə elə gəlir ki, sizin seçiniz yalnız olmalıdır. BİM Optik.
Verilişimizin xüsusi sponsoru həqiqətən bir Alman brendi olan Kaif Enerji İçkiləridir. Hansı ki, Kaif Enerji İçkiləri bir reklam deyil. Sözün əsl mənasında öz gücünüzü toplamaq istəyirsinizsə, əhvalınızın xoş olmağını istəyirsinizsə, əhval ruhiyyəvizin yerində olmağını istəyirsinizsə, gün ərzində bir qutu Kaif Enerji İçkilərindən içirsiniz. Necə ki, Məcid bəy içdi və biz içdik. Bakıdan ta Xaçmaza və buradan da Qubaya qədər enerjimiz inşallah ki yerində olacaq və beləliklə də davam eləyəcəyik verilişimizin növbəti buraxılışlarını Kaif Enerji İçkisi ilə birlikdə görəcəksiniz təbii ki bizim təqdimatımızda. Aşağıdan Kaif Enerji İçkilərinin həm Instagram səhifələri, nömrə əlaqə telefonları, e-mail adresləri və Facebook adresləri qeyd olunub. Kimə əgər maraqlı olacaqsa girsinlər Kaif Enerji İçkinin səhifəsinə. Oradan asanlıqla hər birimiz maraqlana bilərsiniz. Təşəkkürlər, Kaif Enerji. Həyatda hər şeyin ən yaxşısını istəyirsən. Yaxşılara nail olmaq üçün xəyal qurursan. Xəyallarının içində kiçik bir dünya var. O dünyanın sahibi sənsən. Və xəyal dünyanı real etmək istəyirsən. Biz isə xəyallarını reallaşdırmaq üçün enerjini təmin edirik. Kaif enerji. Gücünü topla. Taste Kaif. It's a lifestyle. Əziz dostlar, verilişimizin sponsoru Milano Shoes ayaqqabı dünyasına təşəkkürümüzü bildiririk. Milano Shoes ayaqqabı dünyası Bakıda nömrə 1 ayaqqabı mağazasıdır. Gördüyünüz kimi ayağımızda da həmin markadandır ayaqqabılarımız. Çox təşəkkür edirik Milano Shoes ayaqqabı mağazasına. Artıq bu mağazamıza da artıq ulduzların axını baş veribdir. Təşəkkürlərimizi bildiririk Milano Shoes ayaqqabı mağazasına. Milano Shoes ayaqqabı mağazası Neftçilər metrosunun yaxınlığında yerləşir. Mütləq ora baş çəkin və bizim Sultan Show adından ora yaxınlaşmaqla siz 30% endirim əldə edəcəksiniz. Təşəkkür edirik Milano Shoes ayaqqabı mağazasına. Bastalama damarının, damarının, qaralda qaralda qanının, gör bax, qanadının. Bastalama damarının, damarının. Xoş gördük. Xoş gördük, qardaş. Kimdir administrator? Administrator kimdir? Qaçdı. Əziz tamaşaçılarımız, buranın adı nədir buranın? Iceberg. Bəli, Iceberg. Fariz danışmayın, valla qurudum qaldı. Gedin. Farizin qızı, Mayra olan Azobu çək. Doğrudan əziz dostlar, tam bəlkə də tam bir reallıq oldu. Artıq biz avtomobildən düşməmiş Məcid bəy gəlir, bilmir nə danışır, kimlə danışırsa. Artıq gəlirik ki, deyir, gəlin əyləşin. Bu ikinci obyektiv deyir ki, gəlin əyləşin. Əziz dostlar, bildiyiniz kimi biz Quba şəhərinə yola düşmüşük Məcid bəylə. Düzdür, soruşarsınız ki, Məcid bəy haradadır? Məcid bəyin artıq başı qarışıbdır, maşallah olsun yeməyə. Biz yol üstü yaxınlaşdıq Iceberg restoranına və Məcid bəy orada
Öyle bir karşıladılar ki vallahi artık ne de soruşmaya ihtiyaç kalmadı. Məcid bəy yemeği verirse ya yok. Bir vaxt geldik ki artık Məcid bəy gördüğünüz kimi Mahir Zəhmətovumuzu göstər. Məcid bəy artık orada başı qarışıqdır. Nuş olsun sizə bu arada. Məcid bəy bizə söz vermişdi ki Bakıda demişdi ki sizə qonaqlıq verəcəm. Ora bax Mahir, tez ora bax bir dənə. Gəlir yemək gəlir gördüyümüz kimi Məcid bəy bizə qonaqlıq. Sizə də bir şey qalsın da. İndidən yiyək ki, bəlkə oradadır, bizdə bir şey qalmadı. Gətir. Amma mütləq onu da nəzərə alaq. Mən də təşəkkürümü bildirirəm. Sağ olun, var olun. Yəni, biz yol üstü Xaçmazdan dedik, fırlanaq gedək. Bəli. Xaçmazda da üzümüzə çox yaxşı baxdılar. Hal-hazırda görürsünüz. Nə gözəl, nə gözəl. Siz gəlin əyləşin uşaqlar, əyləşin çörək yiyək, çörək yiyək. Yenə də bir mənim daha. Mənim ən xoşuma gələn halva bu hallardır, bu vəziyyətdir. Aha. Nə? Nədir ən xoşuma gələn şey? Biz məsəl üçün çəkiliş vaxtı yeyirik, amma operator baxır. Çox yaxşı baxır. Sağ ol qardaş, təşəkkür edirəm. Sağ ol. Qeyd edim ki, operator çox yaxşı baxır, sən baxmağa davam elə. Çox gözəl baxırsan. Yaxşı, indi gəlin belə eləyək də, hərənin öz işi var. Bəli. Mikrofon verirəm sənə. Sən öz işini gör. Danış, mən yiyeyim. Sizin de işiniz yemek olsun. Biz yine de doğrudan da Iceberg restoranına ve onun bütün rehberliğine, işçi kollektivine Məcid Bey adından, Sultan Şu adından doğrudan dərin təşəkkürümüzü bildiririk. Heç bir təmənna bizden istemeden, inanın ki, bax, gördüğünüz kimi bize böyle bir sıfır açıblar. Təşəkkürlər Iceberg restoranı. Aziz tamaşaçılar, biz hal-hazırda restoran yazılıb, restoran qarşısındayıq. Farizlə Məcid bəy yaxınlaşıblar içəri. Mənim heçindən xəbərim yoxdur. Əlimdə Farizin də mikrofonu məndədir. Mahir, gəl içəri görək orada nə baş verir. Salam əleyküm, xoş gəlmişsiniz. Bizə xoş gəlmişik. Qardaş, bunlar mənə başıma biraz oyun açıblar. Mənə 30 manat pul veriblər, sözün düzü. Mənə deyirlər ki, 30 manatla bir gün gəzməlisən, bir gün dolanmalısan. İndi gəldim, indi Sonalı Gölə. Əvvəllər çox durmuşam burada dostlarla. Nə deyirəm, bəlkə bir stəkan çay verəsiniz bizə. Qurbandır, problem yoxdur. Canına başına. Canı sağ olsun. Pulsuz. Dəqiq. Dəqiq o, tək olsun. Bəs yaxşı, göldə nəsə belə sürməyə zat bir şey var. O da qurbandır. Var. Var, var. Onda Məcid bəy, biz gedək dincələk, siz çay için sizə gələrsiniz. Elə də öyle. Siz bu Şələşüləmizi də yığışdırın, gedin mən istirahətdə. Mahir gəl. Adınız nə oldu müəllim? Səxavət bəy, təşəkkür edirik biz Məcid bəy adından, Sonalı Göl adından, əziz dostlar, Sonalı Göl. Bura nə hara idi? Ay, eşidirsən, bunu atırıq dənizə, eyib, çaşdım, hər gölə eşidirsən. Pul mu? Siz işiniz olun, şey işiniz olun. Məndə 150-160 pul var idi. Atırıq burada göl. Nə qədər pul var idi üstündə? Çox gözəl insandır Məcid bəy. Mən çox istəyirəm onu. 400 manat var idi. Gedə yə. Biz Məcid bəy deyir ki, çayımız hazır olana qədər biz qaqamara nə qayraq burada? Qatamaran. Nəysə, əziz doktor Ümit demək istəyir ki, gəlin bir tur ataq bu gözəl məkanda. Deyirəm ki, bir çay hazır olana qədər görmədiyi gün nəyə görsünlər də. Minəyə o qaqamara, ona minəyə nəsə. Qeyd edək ki, siz gördüyünüz günləri Sultan Şov vasitəsilə görürsünüz. Təşəkkür edirəm. Səbii ki, zarafatdır. Macera'nın içinde bulmuştu. Ay ben koymarı hepsiniz ha. Hemen ez dostlar ben koymarında yol ortasında küçük bir şeyin yanında geliyorlar Allah abi. Eşhedü enne başına atırım ana harcı. Bu saladır da zarafat bir koyak bir kenara. Yol ortasında Allah'a vurur ben koymar böyle. Balaza zarfın ortasında gelirler ha kurbanım kadınlar. Hal hazırda bak o dayanan yerde
Başınıza dönün mənim. Allah sizi seçmişdiniz. Uzat da yoxdur məndə. Var o yumurtalar da ördəklərin yumurtalarıdır. Biz çalışacağıq. O yumurtaları da götürək. Ümid. İndi bir də biraz arxaya elə, arxaya elə ağaç sal. Ümid. Yumurtaları yığ. Ben ördek al yumurtaları. Ama Uganda'nın olmadığı anlamına gelmiyor. Yumurtanı vermene. Ortasında bilinmez bir dünya. Bakın. Kurtuluş yorulmuş yeni yollar buluştum. Böyle bir şey var. Orada deməli otururlar ördəklər və cəmaət elə bil oturur. Mən də mayı səsim gəlir qaqa. Səsim də gəlmir. Özüm gəlməyəcəm amma səsim gəlirsə. Mən də burada göğün ortasındayım. Qorxmuram. Elə biləsiz qorxuram. Sən qorxmursan. 3 dənə yumurta var. Onları da götür orada. Ay yumurta lan. 3 dənə yumurta var. Onu da götür. Üçünü də götür. Götürdüm və budur qızıl yumurtalar məndədir və Messi, ayo Messi nə bura idi yatmara ki. Durnalar gölə gələr, nə gözəldir iç bahar, dodağında gülüş var. İndi biraz dala verək, dala. Ay, bir şeydi. Zor bir şey desen. Bahir səsim var. Əziz dostlar, hal-hazırda görürsünüz. Fariz mən, Məcid bəy, sürürlər o qaqamara, nəsə ondan sürürlər. Mən də diyanmışam, jemini yoram. Sürtdüz bura. Əziz izləyicilərimiz, biz mindik bu Sonalı göldə, Ailəvi İstirahət Mərkəzində mindik. Qaqarını marana fırlandıq, bir iki kuruq atdıq. Mənimlə rejissorumuzun da başına qəşək oyunlar astı Farizlə Məcid bəy. Allah razı olsun sizdən. Dəyməz, dəyməz. İndi yiyib içib acından qırılırıq. Ay, Məcid bəy, yorulmamısınız? Yeməkdən yoruluram yavaş-yavaş. Hiss olunur sizə baxanda, son zamanlar kilo aldığınızda hiss olunur. Bir balaca. 2 kilo. İndi də artıq çay süfrəsindəyik. Gördüyünüz kimi Məcid bəy yorulubdur. Bilmirəm onun adı nə idisə, mən adını deyə bilmirəm. Nə isə. Bir balaca yorulub, çünki sükan arxasında biz oturmuşduq. Hər kəsə nuş olsun. Fadi, sən söhbət elə danış, çox yaxşı söhbət deyirsən. Gəlin, mən səbəb bir şey edin, verin o mikrofonları. Birincisi, Allah sizdən razı olsun. Nə qədər vaxtı gəlmədim buralara, sayənizdə gəldim. Biz də sizin sayənizdə. Gəldim, yenidən gördüm. Hər şey qaydasında, hər şey yaxşıdır. Əsas nədir? Əsas odur ki, dedik bir dənə qismət olsa çay da gəl burada içərik. Əqli olsun, yəni bir yerdə sırf oturmayaq. Yəni, elə yerlər var, gedin elə yerlər, gəzin, görün. Hər fəsilin öz gözəlliyi var, hər fəsildə də lazım olan müəyyən yerlərə getmək lazım. Nuş olsun, sən də çox buralarda dayama, yer gedin, oyan təbii, gözdən çay çək. İşte gidiyorum bir şey demədən, arkamı dönmədən, şikayet etmədən. Əziz dostlar, bildiyiniz kimi biz Xaçmaz istiqaməti gəldik və gəldik düz Quba şəhərinin giriş qapısının qarşısındayıq. Qonağımız Məcid bəylə birlikdə. Necədir vəziyyət? Vəziyyət əla. Görürsünüz də istirahat edirik, gəlirik. İndi gedirik Qubaya, artıq Qubaya çatmışıq. Qubada da gedək birinci növbədə qalmağa yerimizi təyin eləyək və sonra görək nə edirik. Bax, Məcid bəy, tamaşaçılar da gördü. Bizim son bir nöqtəmiz var ki, haradasa qalmaq məsələsi ilə bağlı. Çünki qalmaq məsələsi hər an nəsə bir yaşanır. Siz bir neçə mərhələdən keçmişsiniz demək olar. Düzdür, Ümid? Ümid, niyə fikirə gedmirsən? Ümid fikirə deyəm ki, əcəb Qubaya da çatdım həmən, axır ki, Qubanı deyəm. Çox şükür. Necəsiniz? Tanıyırsınız, qaqaş, tanıyırsınız. Gəlin bura, gəlin. Gəl bura. Gəlin. Tanıyırsınız. Hə, davam edək. Qubaya çatmışıq və gedək görək Qubada Məcid bəy Quba sakinləri necə qarşılayacaq.
bu gecə Qubada Məcid bəyi qonaq eləyəcəklər, yoxsa yox? Eləyəcəklər inşallah. Niyə də yox, gedək. İnşallah, getdik. Kiminin canı yansa da o bunu saklar gider. Kimi de canı ister atlar gider. Gidiyorum gündüz gece. Kimisi kalsa da yoktur gider. Kimine kal dersin yok der gider. Hadi. Gidiyorum gece. Ha, bak gelmişiz, atmışız hal-hazırda bura demeli. İkinci mücadidin kəndin tən ortasından demək olar girirsən içəriyə. Buranın da adını deyirlər Çənlibel gölüdür. Baxın hər tərəf dağla əhatə olunub. Tən ortada göldür, çox maraqlıdır. Xoşunuza gələr yəqin ki. Yox, xoşumuza gəlir. Girin çimin. Çimmək yox, artıq burada doğrudan da hava da bura gəlir. Hava da dəyişdi demək olar. Çox soyuqdur. Mənə baxanda hiss olunur yəqin ki. Yəni doğrudan özünüzə bir dənə sponsor tapın. Ədyal şirkəti. Bizi adyalarla təmin eləsinlər. Hə, təmin eləsinlər ki, soyuq. Necəsiz? Sağ ol, mən də yaxşıyam. Ne edirsiniz? Qardaş, oranı götürsəmədə. Qardaş, tanıdınız? Bilmək olar o ata. Gözə görür. Tanıdınız siz? Kimdi? Ya, ya, kimdi? Çəkiliş gedir, kimdi? Hardan baxıb tanıyırsınız? Hansı, hardan izləyirsiniz? Kimdi? Hardan? Gəl, görək, gəl. Mən də yaxşıyam. Hardan tanıyırsınız? Adını de, adını, adını. Məcid də bu adı. Maladır. Halaldır. Uynana. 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 Uşaqbulaq istirahat mərkəzi demək bu Qubanın Üstə Qasım kəndində yerləşir. Yəni mən özüm çox vaxt gəlib burada düzdür istirahat eləmişəm. Amma indi bu dəfə xahiş eləyək görək bizi bu gecə qonaq saxlayırlar yoxsa saxlamırlar. Maşallah. Əziz tamaşaçılarımız, hal-hazırda Məcid bəy gəlib Şahbulaq istirahət mərkəzinə. Salam eləyək, axşamınız xeyir. Xoş gördük, müəllim. Salam, axşamınız xeyir olsun. Necəsiz? Mən... Şükür Allah. Xeyir olaq sizə. Bu vaxtı. İndi bir dəqiq izah edeyim. Bu vaxt, deməli, Sultan Şov verilişidir. Bunlar məni bu gün avara eləyiblər. Artıq hava təzə qaralıb. İndi bu verilişin məqsədi belədir. Bunlar mənə 30 manat veriblər Bakıda. Deyirlər ki, bu 30 manatla get, nə inirsən, elə yaşa bir gün. İndi mən bu günlərim qalmağa sözsüz ki, yer lazımdır. Amma biraz pul tərəfdən zəifçilikdir. Nətər eləyək? Qala bilərəm burada. Qurbandır. Hansı kotejləri göstərim, oteli göstərim. Hansında ürəyin istəyir, buyurə bilərsən. Mən qala bilərəm burada. Bəs daha üzr istəyirəm, adınız nə oldu? Elçin. Elçin müəllim, bəs biz harada qalaq Allah qoysa da? Bax, harada öyrək biz? Əgər bununla gəlmişsə, bu qurbandır. Bilmir ya, kababxanada zadda yer var, biz oralarda yat. Ne ki kababxana? Hoteldə də var, kotejlərdə də var. Qurbanla gəlmişsə, mən istəyərdim ki, bəs bir dənə oranı götür. Buyur, buyur. Mahir, oranı götür bir dənə qadra zəhmət olmasa. Bu gecəli Məcid bəy burada gecələyəcək. Nə qədər alacaq Məcid bəy? Bundan belə heç nə qədər. O bura Dayı, elə şey, dayı. Bir dənə dayı ilə bizim işimiz var. Bir dənə kamera. Ay, bir dəqiqə, ay, otel. Bir dənə dayı ilə bizim işimiz var. Sən bir Məcid müəllim, biraz o bizə. Ay, bundan bir 5-dən 3-dən yoleytdana 2. Peki ondan bir pul. Yox, lazım deyil. Lazım deyil. Ehtiyac yox. Tamam. Bu hələ bizdəki. Aha. Adam tanımış olanla nə olar ki? Deyir, dayı deyir ki, 35 manat verər, razılaşaq, vəsio, Allah xeyir versin. Danışdıq, danışdıq. Montumu cebində yox kuruş. Zımlıyor herkes kanguru sanki. Yuxarı meşədir, baxın, diqqətlə bax, burdan yuxarı meşədir. Artıq meşədə də, bax, meşənin yuxarısında da oturmağa yerlər, besetqalar var, stol var. Bəh, bəh, bəh. 50 nəfərlik, belə banketimiz də var, aha, yola salmaq, yəni turlar da gələndə, yəni o yola verə bilirik. Amma bir dənə də onu deyim ki, onu deyim, yuxarıda bulaq da var. Açın, ayın. Gök.
köydür. Maşallah her şey kaydasındadır. Esas oldu ki bana domiki vermişsiniz de düzdü mü? Ve salam şut tamam. Teşekkürler size de minnettarım ki. 24 böyle... saat size öhte bizde de olur. Allah razı olsun. Sağ ol. Ne varsa. Ve bir dakika bir dakika. Burada gördüğünüz kimi. Burada çok geçey yani böyle rengiz isteyen pal pal pal. Atırsan buradan böyle. Sabahınız xeyir olsun, əziz dostlar. Gününüz uğurlu olsun inşallah. Bildiyiniz kimi biz dünən Məcid bəylərin Quba şəhərinə gəlmişik. Və biz kotejdə yatmışdıq. Səhər durduq ki, Məcid bəy artıq orada yoxdur. Çünki bugün Məcid bəyi maşallah olsun ki, qonaq-qonaq dalının arxasıyla dəvət eləyir. Gəlmişik bugün bura hara Ümid? Təngəltıda yerləşən Xınalıq restoranına qonaq gətiriblər Məcid bəyi. İndi... Biz də gəlmişik görə, biz də qonaq edirlər ya yox. Gedə görə ən əsası Məcid hardadır. Mən indi inandım, indi fikirləşdim ki, Məcid niyə durub bura qaçıb səhər tezdən? Sabahın xeyir olsun. Deyir, isti kebab, yağlı fətir. Doymaq olmur, yenə yətir. Necə yatmışsınız, onu deyim mən, necə yatdınız? Biz əla, səni soruşmaq lazımdır. Hə, mən süperi, əla. Hiç olunur. Salamatçılıqdır. Bax. Belə bir mənzərədə səhər yeməyi, hətta istirahət eləmək üçün də bir samavar. Hər şey yaxşıdır mənə elə gəlir. Nəsə fikirlisən? Fikirli deyiləm. Yenə yatmaq istəyirəm. Aha. Sən otur, başla yavaş-yavaş nuş eləməyə. Biz də qonaq olaq sənin yanında. Sizi kim qonaq dəvət eləyib, onu bilmək olar. Ümid, otur sən də. Allah həmişə qardaşlardan razı olsun, sağ olsunlar, var olsunlar. Gəldim, görürsünüz, baxın, çayın qırağı, Xınalıq restoranıdır. Hər kəs gələ bilər. Səhər tezdəndir, səhər yeməkdir. Bax, pendir var, bal var, yağ var, mürəbbəsi var da. Səhər yeməyinə başqa nə lazım? Ən əsası hamısı da təbiidir. Bəli, əlbəttə ki, təbiidir. Yəni, sizdə çay işinə bu baxır da. O bir də anekdot var, cinli anekdot deyil, mən ancaq çay işinə baxıram. Çay işinə baxan cinlərdən. Ha? Kimin? Rafiq. Rafiq, də bura. Əziz və dəyərli televiziya izləyicilərimiz, həm də Instagram izləyicilərimiz, bugün mən sizə yeni bir bürətdən, Azərbaycanda yerləşən, Gəncə şəhərində yerləşən daha doğrusu bir bürətdə tanış etmək istəyirəm. Bu, BİM optikdir. BİM optik də sadəcə günəş eynəkləri yox, həm də optik eynəkləri var. Bugün onu mən sizi seçdiyim, bəyəndiyim bir bürətdə tanış edəcəm. Dior, BİM optikdə var bunlar. Original mallardır, İtalya istehsal olunur. Bugün güneş eyneği olsa da gelen inşallah bırakılışlarımızı göstereceğim ki size optik eyneğler de var. Aziz tamaşaçılar ve aziz Instagram izleyicilerimiz bugün optika dahil olur, çatdırılma var, çok yaxşı münasib kıymetler. Öyle düşünmeyin ki yıldızda eğer hansı brendi seçilirse onlar çok bağlı. Yok, her cübə uygun kıymetler var. Ona göre de bana öyle geldi ki sizin seçiminiz yalnız olmalıdır. Bir optik. Yaxşılara nail olmaq üçün xəyal qurursan. Xəyallarının içində kiçik bir dünya var. O dünyanın sahibi sənsən. Və xəyal dünyanı real etmək istəyirsən. Biz isə xəyallarını reallaşdırmaq üçün enerjini təmin edirik. Kaif enerji, gücünü topla. Taste Kaif. It's a lifestyle. Bastalama damarının, damarının, qaralda qaralda qanının, görmə, qanadının, bastalama damarının.
devamı ver. Şinanay de yavrum, şinanay şinanay. Şinanay de şinanay de opa şinanay. Şinanay de yavrum, şinanay şinanay. Şinanay de şinanay de opa şinanay. Yine de qeyd edelim ki, az dostlar, biz biliriz ki başka bir istirahat merkezinde yatmıştık. Aha, Rafiq bey, salam aleyküm, sabahınız xeyir, özü təqdim edin, çok sağ ol. Krallıq kent sakini, Rafiq dadım, ne vaxt gəl söz qulluğunuzda yok. Məcid kardeşimiz gəlib bu günkü gündə, Məcidə qulluq eləyirik. Sizi də həmçinin, oturun siz də bitki çörəyi. Gəlib yoxsa gətirmişsiniz, amma kamera çekmir, düzün deyin. Gətirmişik. Gətirmişsiniz, toçunu. Yaxşı olsun, gətirmişsiniz. Elə bildim, özü gəlib. Elə bil ki, pulla gətiriblər də bura bildi. Yəni belədir. Yəni. Hər kəsə məsləhətdir. Yəni o hansı ki, verişə dəvət olunan qonaqlara aid edirəm bunu. Nə baxsa, zəng eləsələr ki, Sultan Show'dan zəng edirik, gəlmək istəyirik, verişimizin qonağı olasız. Yəni, heç şübhə etmədən getmək lazımdır. Ən azından Məcidin adını verib harası istəyirsiz ora gedə bilərsiniz. Mayro, kameranı söndür, bir yeməyimizi yedə, nə isə? Mən, yəni artıq mən belə başa düşürəm, verilişimiz sona yaxınlaşır. Mən qeyd eləmək istəyirəm ki, ta verilişin əvvəlindən sonuna qədər getdiyim məkanlarda kim neynədirsə halallığın versin inşallah və Allahım sana razı olsun, çox gözəl. Mən sonda da görürsünüz, gəlmişik Xınalıq restoranındayıq, Xınalıq restoranındakı Qubanın dilbər cüşəm. Cuşələrindən, nöqtələrindən birindədir. Gələ bilərsiniz, hə. Yəni, bu Afurca buradan 1-2 kilometrdir, Afurca şəlaləsinə. Şəlaləyə də buradan getmək olur, gəzə-gəzə də getmək olar. Ona görə istirahətin məkanı gəlin bura. Daha çək onu qoçaymıq. Əziz tamaşaçılarımız, gördüyünüz kimi Məcid bəy səhər yeməyini yedi. Sağ olsun, biz də onun sayəsində biz də səhər yeməyimizi yemişik. Məcid bəy, necə oldu yeməyimiz? Super. Yağdan, baldan yiyən adam nətər olar, əla. Restoran rəhbəri, bir dənə zəhmət olmasa yaxınlaşardınız bizim yanımıza. Məlim, Məcid bəy, sizə indi nə qədər verməlidir? Bu 7 bu boyda. Qonaq eləmişim, 30 mad pulu var. Yox, yox, qonaq eləmişim, bizim sözümüz bir dənədir. Yox, Bakıdan çıxandan bir qəfdə pul almıyorlar, 30 mad var cibində. Yox, o qalıb elə, qaytarsın Bakıya. Bakıya qaytarsın pulu, yəni burada bizi sağ olun da, yəni... Bizim tərəfimizi tutuz 30 manatdan aldı, kalan xəştədi. Onu qeyd edeyim, qardaş, sizə də təşəkkür edirəm. Sağ ol, var ol, Allah canınızı sağ eləsin. Bizə təşəkkür edin, Allah haqqı. Məkan əla, yeriniz əla, yəni adıcə ilə səhər yeməyin yedi, o da çox gözəl, təşəkkürümüzü bildiririk. Əziz tamaşaçılar, yəni gəldik, yəni mənə Bakıdan 30 manat verdilər ki, gedirik Qubaya bir gün, yəni dolanmalısan. Mən bir də hər kəsə təşəkkür edirəm. Yəni, yeməyimiz də, içməyimiz də, qalmağımız da hər şey tam təmənnasız oldu. Yəni, buna mən cavab deyəm dediyim sözə. Mən hər kəsə yenə də təşəkkür edirəm, amma sizə mənə bir dənə qəşək təklifim var. Baxın, gələndə bir yerdə gəlmişik də, düzdür mü? Siz elə bilirdiniz ki, mənə bu 30 manat verəsiniz, nə bilim, aynə, gedib elə. Elə deyil. İndi biz neyini edirik? Sizin o, hansı ki, belə deyək, Sponsorlarınızdan biri var idi da o. Rentakar 048. Bəli. Maşını kimə verib? Bizə. Ya ya ya. Maşını şəxsən mənə veriblər. Allah haqqı bizim verilişin sponsorudur. Olsun, olsun. Kim zəng eləyib maşını alıb? Mən. Yox, bir dəqiqə qulaq as. Onda gəlin belə edirik. Çox xahiş edirəm. Siz nə sizin kimin verilişinə gəlmisiniz? Kimin vasitəsilə verilişə gəlmisiniz? Onun mənə heç bir fərqi yox. 30 manatı götürün. Bunu mənə vermişdiniz ki, gəlim dolanım. İndi həmin bu 30 manatla. İndi həmin 30 manatla qardaş. Sizə yaxşı yol gedə bilərsiniz. Ara ürəyim istəyir ora. Kəndimə gəldim, gələli dostlar, olamam kimsəyə düşman. Bir şübhəm yox, kefənim sağlam, içərim ben bu akşam. Sesleri duydum duyanı dostlar, yola çıktım yeni baştan. Acelem yok, hedefim sağ.
İçerim ben bu akşam, içerim ben bu akşam.